Rəfiqəm ilə danışmışam. Yoldaşının şirkəti var, sənə iş vermək istəyir. Mən işləməsəm Reyhan məndən ayrılacaq. Oğlum necə? Sizdə işləmək var be ya. Bizə olan borcunu bağlamamış. Dəyişə bilmərsən. Yaxşı ki, mən əvvəlki Şirindi öyrən. Şirin elə həmişəki Şirindir. Bütün günü dava dalaşdasan, istəmirəm belə olsun. Ha, onların ürəyi çatmadı mənə vurmağa. Anana bilin zəhə vurdular da. Ay! Mən hər səhər evdən çıxanda özümü sabunla yumuram ki, hayabrım gedər. Düşmüsən, gecə-gecə yatma. Qutar sizə, metroda təzə qatar gələndə sevinənlər yığını. Ha, bunlar da tapmışsan. Uşaqların yanında deyib qanımı qaratmaq istəmirəm. Nətər yanı bizdə yağını qırırlar? Pilləkənlərdən yıxılmış. Mənə ət lazımdır, ət. Adın nədir? Bu bıxınlandırı yox. Bunun 300-lüyü mənə narahat edəcək. Baxın mənim, siz alt paltar reklamlarına belə gələcəksiniz. Şirin serialı 1 sentyabr 23.15-də Xəzərdə. Baş sponsorlar Soundtrite, Bizon. Xüsusi sponsorlar Sleepy Uşaq Bezləri, Patron Tumları, Sab, Ət və Süd Məhsulları, Doymaq Un və Makaron Məhsulları, Jetur Azərbaycan, 1-2 Dönər, Green Home Construction, Aydin Şokoladları.